Qəbul Öndər Heydər Əliyevin 3 dəqiqəyə mayor etdiyi hərbiçi yəqin ki, çoxlarının xatirində olar. Azərbaycan televiziyası həmin hərbiçini Arif Məmmədovu telesər verilişinə dəvət edib. Hərbiçi həmin anları xatırlayarkən göz yaşlarını saxlaya bilməyib. O deyib ki, həmin görüş zamanı nitqi baş verənlər öncədən planlaşdırılmayıb. Mayın 10-da xalqımızın xilaskar oğlu Heydər Əliyevin doğum günündə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və 1-ci Vice-Prezident Mehriban Əliyeva Fəxri Xiyabanında ümumi liderin məzarını ziyarət ediblər. Prezident İlham Əliyev və 1-ci Vice-Prezident Mehriban Əliyeva ümumi lider Heydər Əliyevin məzarı önündə gül qoyublar. Ulu öndərin xatirəsini ehtiramlandılar.